Xəndək müharibəsi zamanı bildiyimiz kimi o Səlman Farsinin məsləhəti, məşvərət nəticəsində o qazılmışdı. Onlar da uzun bir hadisədir. Məqsədim onu danışmaq deyil. Baxın, Qur'anın ən böyük bizə sözlərindən biri budur ki, şavirhum fil əmr. Məşvərət ilim. Peyğəmbər idi, amma sonda Səlman Farsinin sözün məşvərət nəticəsində qəbul edir və o xəndək qazılır. O xəndəyə görə elə müharibənin adı da xəndək müharibəsi qalır. Cabir ibn Əbdullah deyir ki, mən gəldim, gördüm Ağa Rəsulullah, Peyğəmbərimiz. Vaqad şadda ala batnihi al-hajar. Bəzən insan ac olanda bir əli ilə mədəsin, yəqin ki, hamımız bunu müşahidə eləmişik də, əlini sıxaraq, əlini mədəsinə qoyaraq biraz o ağrımı və yaxud da o acıma hadisəsi keçir. Vaqad şadda ala batnihi al-hajar. Cabir ibn Abdullah deyir, mən gördüm Ağa Rəsulullah. Bu acılıqdan, çünki mühasirədə İslam əsgəri ordusu o qədər çıxa bilmirdi, gəl-gəl yox idi, əlaqələr kəsilmişdi. Acılıqdan qarnına daş bağlayıb. Vaqat şəddə alə bətnihi əl-həcər. Sıxmış, daş qoymuş. Deyir, mən gəldim evə, xanıma Peyğəmbəri bu cür elədim. Dedim ki, gördüm Allahın Rəsulu acılıqdan qarnına daş bağlayıb. Bizim evimizdə bir qoynumuz var. Bir sa ölçü vahididir. Təqribən 3 kilogram buğdamız var. Bu buğdanı əl dərmanı olubdur o zaman. Üydəyik, təndirə çörək yap, mən də bu qoyunu kəsim, Peyğəmbəri qonaq çağıraq evimizə. Mən Peyğəmbərin o halını gördüm, dözə bilmədim. Xanımı çox iffətli, ismətli, çox ayıq bir xanım olduğundan deyir, mən razı. Amma bir get bir Peyğəmbərdən soruş, hələ gör, gəlir biz hazırlıq eləyək, tədarük eləyək. Bəlkə heç sənin dəvəti o qəbul eləməyəcək. Qəbul eləsə, gəl, biz hazırlaşaq. Cabir ibn Əbdullah deyir, mən gəldim Ağa Rəsulullahın yanına. Dedim, ağam, ya Rəsulallah, ya Seyyidi, ya Mövlay. Ey Allahın yer üzərində olan Peyğəmbəri. İstəyirəm bugün səni evimə qonaq aparam, qonaq çağıram. Bizim evimizə gələsən, Ağa Rəsulullah soruşur ki, evdə nəyin var, nə hazırlıq tədarük eləsən. Cabir ibn Əbdullah deyir ki, mən dedim, bir qoyunum var, bir sağ, 3 kilograma yaxın da arpam var. Çörək pişirmək üçün. Həzrət buyurdu ki, Cabir, mən tək gəlim, yoxsa kimləsə gəlim? Cabir ibn Əbdullah Ənsari deyir, mən utandım həyayliyəm. Deyəm ki, ya Rəsulallah, sən tək gəl. Adətən hara gedərdisə, bir neçə səhabə, bir də Əmirül Möminin Əli əleyhissalam ki, onun yanında olardı. Deyir, düşündüm ki, Əmirül Möminin Əli əleyhissalamdır, bir neçə nəfər olar. Dedim, ya Rəsulallah, kimi istəsən, özünlə gətir. Çünki Peyğəmbər ki, soruşub, tək gəlim, yoxsa başqası özümlə olsun. Deyir, qayıtdım evə, sevinirəm ki, Allahın Rəsulu mənim qonağım olacaq, evimə gələcək. Yəni, bir təsəvvür elə, bir dostun, qardaşın, sevdiyin bir seyyid, bir elm əhli, alim evə dəvət eləyəndə bir namaz qılan, ürəyin istəyən, İmanını dəvət eləyəndə nə qədər sevinirsən? İndi əfzəli kainat, əfzəli məxluqat, bütün yaradılışların ən üstünü, ən fəzilətlisi birinin evinə gələr. İnsan sevincinin həddi hüdudu bəlli olmaz. Deyir, qayıtdım evə, qoyunu kəstim, doğradım və o arpanı üydərək un halına və təndirə çörək yapdım. Hazır olandan sonra gəldim ki, ya Rəsulallah, süfrəmiz hazır, xörəyimiz hazır, çörəyimiz hazır. Bu halda Ağa Rəsulullah qalxaraq və üzünü
İslam ordusuna tutaraq, ey müsəlmanlar, ey İslam ordusu, Cabir bizi evinə qonaq dəvət edir, qəbul edirsinizmi? Ən az yazan tarixdə, həmin döyüşdə 700 nəfər iştirak etdiyini yazıblar. 900 olanda çoxdan işim yoxdur. Amma ən az tarixi mənbə ki, heç onda ixtilaf eləmirlər, hamı yekdilliyi ilə qəbul edir, 700 nəfər yazıblar. Cabir ibn Abdullah Ənsarın hədisdə özüm oxumuşam, bunu eşidəndə İslam ordusu da qəbul edəndə bir halı dəyişir. Yəni, bir qoyun ola, 700 nəfər ola. Deyir, mən öz-özümə düşünmüşdüm, Peyğəmbər İmam Əli yanında da bir neçə səhabə gələr. Yəni, 700 nəfər və ondan daha çox. Biraz Cabir ibn Abdullah Ənsarının yerini özümüzü qoyaq, o halı təsəvvür eləyək. Biraz narahat olur. Və Ağa Rəsulullahdan qaba, bu İslam o, gəlir bir evə desin də, bir xanımın da xəbəri olsun də, sonra indi geri məsələlərlə işimiz yox. Gəlir evə, amma xanımı çox zirənc xanım olub. Cabir ibn Abdullahın bu narahatlıq halını görür və hadisəni danışır ki, İslam ordusu bizə Peyğəmbərlə qonaq gəlir. Biz xanım soruşur ki, sən Peyğəmbəri dəvət eləyəndə, Peyğəmbər səndən soruşdu, evdə nəyin var, nə hazırlayırsan? Deyir, dedim, bəli, bir qoyunum var, bir 3 kilogram da arpa varımdır. Deyirsən, Peyğəmbəri qonaq çağırmışsan, bir qoyun Peyğəmbərə də bəs eləyər, bir 3 kilogramlıq hələ çörək artıq da qalan. O İslam ordusu da Peyğəmbərin qonağıdır. Biz qonağımızın qabağına çıxarıq, Peyğəmbər də öz qonaqlarının qabağına çıxar. Sən niyə narahatsan? Ağa Rəsulullah səndən soruşub, nəyin var? İstəyirəm sözümü gətirəm bərəkətə. Yəni, görkəmcə az, mahiyyətcə çox olan bir şeyə bərəkətli deyərlər. Yəni, bərəkət anlamı budur. Ağa Rəsulullah gəlir, İmam Əli əleyhissalam, 10-10 əsgərləri çəkirlər və o xörəkdən verirlər, çörəyi Həzrət doğrayır, verir. 10 nəfər, 10 nəfər bu ehsandan yeyirlər. Təbii ki, o 700 nəfəri tutacaq ev şərait o dövrdə, o zamanda olmaz. 10 nəfər, 10 nəfər gəlirlər və hətta sonda bunlar bitdikdən sonra Ağa Rəsulullah Cabiri də çağırır, o qalandan özləri də İmam Əli, Peyğəmbər, Ağa Rəsulullah və Cabir ibn Abdullah üçü və hələ əlavə artıq da qalır. Əslində, bərəkət budur. Yəni, Allah istədiyi qədər artırar. Və baxın, bəzən niyə görə hədislərdə daha çox vurğulanır malımızın xumsunu, zəkatını verməkdə? Çünki o verilən zəkat, o verilən xums bizim malımızın bərəkətini artırır. Yəni, əlimizdə qalanın istifadə etdiyimiz yerin bilirik. Amma bəzən görürsən, bərəkət olmayanda gəlir bəllidir. Amma hara gedir, hara xərcləyirsən, məsələn, bir ay işləyirsən, zəhmət çəkirsən, bir gündə, heç gündə olmur, ha? Bir neçə saatin içərisində yer-beyir olur. Amma unutmayaq, bu zəkat və xumus məsələsində də ilahi bir bizim üçün fayda var deyə Allah onu əmr etmiş.